Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar yaralananların və şəhid olanların ailələrinin təminata dəstək fondu olan Yaşatın mətbuat konfransı keçirilib. Yaşat fondu işinin təşkili asan xidmətə tapşırıldığından, Prezident yanında vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev fondla bağlı görülən işlərdən danışıb. Bank hesabları açılıbdır. Bütün rayonlar üzrə asan xidmətin əməkdaşlarından və könüllülərdən ibarət qruplar formalaşdırılıbdır və bu qruplar, indi mən sizə təqdim edəcəm, 2 həftə ərzində 2706 şəhidimizin və 81 yaralımızın 11 mindən çox ailə üzvləri ilə görüş keçiribdir. Onların bütün sosial problemlərinin qeydiyyatı elektron qaydada aparılıbdır, təhlillər olunubdur və artıq bu 2700 ümumiyyətlə 87 nəfər edir. 2787 şəhid və yaralımızın ailəsinin 1483-ü artıq öhdəliyə götürülüb ki, onların problemlə həlli üçün ödənişlər edilsin. Ümumilikdə bu 2787 şəhid və yaralımızın 1483 ailə üzvünün problemi artıq bu günə həll olunmaq üçün qərar verilibdir. Yəni bu haldasa yığdığımız müraciətlərin 55%-dir. Yaşat fondunun yaşat.gov.az saytı və 8110 çağrı mərkəzi də istifadəyə verilib. İyanələrin verilməsi üçün saytdan istifadə etmək olar. İndiyənə kimi 96 nəfərə ödəniş həyata keçirilib. Bu ödənişlər üçün isə 920 min manatdan çox vəsait sərf olunub. Bugünə 24.804.936 manat 86 qəpik vəsait toplanıbdır. Onun üstünə klik edildikdə onun AZN, dollar, euro və digər valyutalarda hissəsini görə bilirsiniz. Onlardan 15 milyonlu fiziki şəxslər vəsait ödəyibdir, 97 milyon hüquqi şəxslər tərəfindən ödənilibdir. Və bir dənə də ümumi istifadə üçün avadanlıq alınıbdır. Bu, tipi reabilitasiya avadanlığıdır. 47.200 manata alınıbdır. Deməli, avadanlıq nədir? Bu gün ərzində 35-40 nəfər ağır yaralanmış şəxsin müalicəsi üçün istifadə olunur və bu avadanlıq imkan verir ki, o şəxs gələcəkdə əlil olmasın. Deyək ki, əlində hansısa sinir problemi var, əlini, ayağını, digər bədən üzvlərini hərəkət etdirə bilmir. Bu avadanlıq vasitəsilə müalicə olunur, hansı ki, gələcəkdə bununla əlilliyin qarşılanır. Və hər gün 35-40 nəfərə eyni vaxtda kömək edə bilir. Əgər normal halda bu cür şəxsləri normal həyata qaytarmaq üçün 6 ay, 1 il vaxt lazım edirsə, bu avadanlıq onu 6 günə, 1 həftəyə, 2 həftəyə qədər yəni tezləşdirə bilir, sürətləndirə bilir. Yaşat fondunun saytında ödəniş edilən şəhid və ya müharibə iştirakçısı ailəsi ilə bağlı detallı məlumatlar və video görüntülər də var. Yaşat kartla bağlı layihələr də düşünülür. Hər bir ailəyə bu kart veriləcək. Həmin kart ictimai yaşayış obyektlərində və digər yerlərdə istifadə oluna biləcək. Həmin kart vasitəsilə müəyyən güzəştlər tədbiq olunacaq. Fond təkcə vətən müharibəsində iştirak etmiş və ya şəhid olmuş şəxslərə, onların ailələrinə deyil, eyni zamanda 1-ci Qarabağ müharibəsində iştirak etmiş vətəndaşlara və ya onların ailələrinə də yardımlar edir. Onlar isə mart ayından sonra Yaşat fonduna müraciət edə bilər. Vəsait, əgər təyinatına uyğun istifadə edilməyibsə, eyni məsələ ilə bağlı müraciətə baxılmayacaq, çünki həmin şəxsə bununla bağlı ödəniş edilib. Əsas 4 istiqamət üzrə ailələrin problemləri həll olunur. Bunlar məişət şəraitinin yaxşılaşdırılması, yəni evlərin təmiri, tibb xərclərinin ödənilməsi, borc ödənilən qarşılanması və təhsil xərcləridir. Digər məsələlər də olur, iş axtaran, iş təmin olma məsələləri. Bu saytımızda bizim xüsusi iş axtaran bölməsi olacaqdır və biz orada işlə təmin olunmalı olan bizim şəhidlərimizin ailə üzvləri və yaralılarımızın artıq yəni iş axtaran, yəni artıq müalicəsi bitən əlillərimizin deməli bölməsi yerləşəcək ki, hansı şəxslər, şirkətlər, işə götürənlər bura baxıb oradan bu ailələrdən ixtisasa uyğun işə götürməyə cəlb edə bilsinlər. Yaşat fondun rəhbəri vəzifəsinə Qarabağ qazisi Elvin Hüseynov təyin olunub. Fondun müdür müavini vəzifəsi isə Rəbiyyə Cəfərovaya həvalə edilib. O, əvvəllər Asan Könülləri Təşkilatının sədri müavini, daha sonra isə Asan Məktub Layihəsinin rəhbəri vəzifəsində işləyib. Həmçinin Yaşat fondunda işə qəbulun qaydası da məlum olub. Qaydalar fondun rəsmi portalında yaşat.gov.az-da yerləşdirilib.